Höxan qəsəbəsində yerləşən 3 mərtəbəli binalardan birinin eyvanı çöküb. Pəncərəni açıb baxanda artıq xanım yerdə idi, qışqırırdı. Qanın içində bütün qabırğaları sınıb, burnu. Oturdum bunu, kestim. Biz də bilək görək, neyin? Binaların sökülməsi barədə hələ ki bizdə elə bir məlumat yoxdur. Höxsan qəsəbəsində yerləşən 3 mərtəbəli binalardan birinin eyvanı çöküb. Nəticədə bina sakini 1963-cü il təvəllüdlü Xalidə İbrahimovanın ağır yaralandığı bildirilir. Bu hadisə növbəti dəfə paytaxt ərazisində olan qəzalı binaların sökülməsi məsələsini gündəmə gətirib. Sakinlərin əsas istəyi də elə budur. Onlar qonşularının aqibətini yaşamaq istəmirlər. Səsləri eşitdik, zəlzələ kimi, ev sirkələndi. Pəncərəni açıb baxanda artıq xanım yerdə idi, qışqırırdı. Yəni özümü çatdırdım, ilk ora çatan mən oldum. Xanım qanlar içində yatırdı yerdə. Başı partlayıb, burnu qırılıb. Yəni ayaqları ombadan qırılıb. Xalidə İbrahimovanın düşdüyü vəziyyət yaxınlıqda yerləşən və qəzalı vəziyyətdə olan binalarda yaşayan sakinləri də qorxuya salıb. Onlar eyvanlarının da, pilləkənlərinin də təhlükəli vəziyyətdə olduğunu deyirlər. Sakinlər bir səhər uçqun altında gözlərini açacaqlarından ehtiyatlanırlar. Vallahi evdə yaşamağa qorxuruq biz. Hər maşın keçdikcə ev sirkələnir, qorxuruq. Qəzalı binalarda uşaqlar balkona çıxmağa qoymuruq. Yəni qəzalı nəsə bir şey baş verər də. Bəs ötən əsrin 60-cı illərində tikilən bu binalardakı vəziyyətlə bağlı aidiyyatı qurumların cavabı nədir? Əydən sonra qərar verəcəklər. Ümumilikdə isə paytaxt ərazisində 228 binanın qəzalı olduğu təsdiqlənib.